Bəli, danışıqlar Vaşinqtonda da, Brüsseldə də, Moskvada da, Soçidə aparılır. Məsələ burasında ki, Brüsseldə və Vaşinqtonda aparılan danışıqlarda da heç bir irəliləyiş yadınızda əldə olunmayıb və qarşıda gözlənilən oktyabrın sonunda da Brüsseldə yenə görüş gözlənilir. Mən hesab eləmirəm ki, orada da nəsə əldə olunacaq. Yəni, ona görə o əldə olunmayacaq ki, o Granada'da Paşinyan dört tərəfli bəyannaməni həmişə o misal gətirir ki, və dört tərəfli bəyannamə imzalandı və biz sülh sazişi Avropa Parlamentində çıxışında da bunu dedi. Biz sülh sazişi imzalamağa sonuna kimi hazırıq, əgər bizə buna razı olacaq. Bizdən sülh sazişini istəyir. Sadəcə olaraq sülh sazişini şərtlərini öz istədiyimiz kimi. Yəni, öz istədiyimiz kimi, ədalətli biz istəyirik ki, bizim istədiklərimiz doğrudan da beynəlxalq hüquq normalarına uyğundur, ədalətlidir. Biz deyirik ki, gəlin delimitasiya, demarkasiya, sərhədləri eləyək və onlar bizim sərhədlərimizi, biz də onların ərazi bütövlüyünü tanıyırıq. Ancaq bu məsələ həll olunub, Qarabağ məsələsi həll olunub. Musa bəy, necə olur ki, Azərbaycan qalib olur və əlbəttə ki, Qarabağı azad edir, hər bölgədə Azərbaycan bayrağı dalğalanır, amma şərtləri diktə etmək istəyən tərəf Paşinyan olur, Ermənistanın baş naziri. Adətən müharibədə udan və uduzan tərəflər var axı. Məsələ burasından ki, Paşinyan diktə eləmir, Paşinyana diktə elətdirirlər. Birinci, hesab eləyər ki, Paşinyan öz daxili auditoriyası üçün nələrsə eləmək istəyir, amma mən hesab eləmirəm tək bu Ermənistanın daxili auditoriyasını hesablarım. Həmin də axı qeyd eləyirik həmişə ki, doğrudan da Paşinyanı sülh sazişini imzalamağa, onların öz istəklərinə nail olana qədər Qərb buna imkan verməyir. Qərbin əsas məqsədi odur ki, və sülh sazişini imzalamamışdan əvvəl regionda təsirini möhkəmləndirsin və o cümlədən bildiyiniz kimi onlar da Qarabağda beynəlxalq mexanizmlə, beynəlxalq missiyalar istəyirdilər, mexanizmlərin bunların olsun. O cümlədən mənim bildiyim qədər, indi Paşinyan dünən də çıxış eləyib, deyir ki, artıq biz Avropa Birliyi tərəfindən, yəni Şarlımışır başda olmaqla, yol xəritəsi hazırlanır və yol xəritəsinə uyğun biz sülh sazişi imzalaya bilərik. Amma mən bildiyim qədər o yol sazişində həm də sülh sazişinə təminat tələb eləyir və olduğu bir sülh sazişinə təminat var. O təminatı da beynəlxalq təminatdır. O beynəlxalq təminatda da qərb istəyir ki, öz olsun. Yəni, Fransa olsun, Avropa Birliyi olsun. Yəni, bu Avropa Birliyi də Fransanın özü deməkdir. Fransa olmalıdır və bu da Azərbaycana qətiyyən Azərbaycan qəbul eləməyir yəqin ki, bunu ki, biz heç bir beynəlxalq təminatla bundan sonra başqa məsələ qalxayaq. Bildiyiniz kimi, Şahramaniyan burada xuntanı, yəni o separatist qurumu ləğv elədiyin, elan elədiyi və doğrudan da Qarabağ məsələsi qutarıb. Amma bu günləri Ermənistanda çıxış eləyir və Ermənistanda çıxış eləyir həmin o Qarabağdan gedən bir qrup insanların qarşısında və orada deyir ki, yox, mən Ermənistan İctimai Televiziyasında çıxış eləyəm və bütün detalları deyəyəm, bu referendumla keçirilir və mən heç bir qurumu buraxmamışam. Təsəvvürünü yətən. Yəni, və ondan qabaq da Hraparq mətbuatında Ermənistanın oradan informasiyalar verirlər ki, Şahramaniyan iki həftədir gözləyir, amma ələ Paşinyan onu qəbul eləmir. Çox güman ki, buna həmin o, yəni, deyən də Paşinyandır və bu oyunların arxasında əslində Paşinyan deyil, Paşinyan gözləyir ki, Qərbin hansı tapşırıqların yerinə getirəcək. Və ona görə də bu Paşinyanın Qərbi regionda Qərbin gəlməsi, hansısa bir mexanizmlərin düzdür orada Avropa Birliyinin hansısa bir missiyası güya var, 150 nəfərdən ibarət. O cümlədən bu Qərbin əslində bölgəyə tam gətirilməyənə qədər, qəlbin maraqları yerinə yetirilməyənə qədər çox güman ki, Paşinyan sülh sazişini imzalamayın.